Eldar İsmayılovun yönləndirdiyi, daha doğrusu apardığı məhkəmələri bir çoxunu izləmişəm. Heç bir orada ədalətdən söhbət gedə bilməz. Bakı Ağır Cinayətlər Məhkəməsində Asfen işi üzrə məhkəmə prosesi davam edir. Hakim Eldar İsmayılovun sədrliyi ilə keçirilən məhkəmədə zərər çəkənlər dindirilib. Ümumilikdə bu iş üzrə 17 nəfər zərər çəkən şəxs qismində tanınıb. Zərər çəkənlər qeyd edir ki, SOKAR-ın Sərmayədarlar İdarəsinin rəisi Vaqif Əliyevin oğlu Orxan Əliyev və Nicat Qarayev tərəfindən onlara 4.2 milyon manat ziyan dəyib. Törətdiyi əmələ görə Nicat Qarayevə qarşı Cinayət Məcəlləsinin 178.4-cü maddəsi ilə ittiham irəli sürülüb. Elan olunmuş ittihamla Nicat Qarayev özünü qismən təqsirli bilib, lakin deyib ki, zərər çəkmiş şəxslərin bir qismini tanımır və bəzi zərər çəkmiş işlərin qeyd etdiyi məbləğlər şişirdilib. Hakim Eldar İsmayılovun belə deyə də apardığı məhkəməyə heç bir qərar verilmədi. Ümumilikdə zərər çəkmiş 17 nəfərdir. 17 nəfərində hər bir belə deyə ətrafında bir 3-4 nəfər, 60 nəfərə qədər zərər çəkmiş ailə var burada. Bizim pulu təhsilat şöbəsinin belə deyə müdürüdür. Nədir? Qarayev Nizad ölkədə gedən inflyasiya ilə əlaqədar. Yəni, yaxınlaşdı, yaxın dostlarına etibardan istifadə elədi. 3 ildir bu adamların hamısı o adamlarla işləyirdi, 3 ilə yaxın. Orxan Əliyevin qohumu, nə bilim, Bəhruzdur, Orxan Əliyevin atası, Vaqif Əliyev, Araz oğludur mu, yeznəsidir? Araz Vaqifin yeznəsi. Araz Vaqif Əliyevin yeznəsi, bəli. Nə adla alırdılar pulu sizdən? Onlar elə bil biz investisiya qoyurduq ora. Orada Asfen şirkətinin yük daşıma şöbəsi var, Skanis şirkəti. Skanis şirkəti, səhv eləmirəmsə, Həmid Orxan Əliyevin bir də şirkətidir. Orxan Əliyev şirkəti, Kənan da ki onun Kənan da onun elə bil direktoridir. Mavinidir, müdürüdür, nə bilim, danışa da bilmirəm əsəbimlə. Yəni, çağırılmış belə deyək də, tapşırılmış məhkəmə yedir. Burada bir məhkəmə oyunudur. Hakim Eldar İsmayılovun hansı, harada hansı, mən Azərbaycan vətəndaşıyam və Eldar İsmayılovun yönləndirdiyi, daha doğrusu apardığı məhkəmələri bir çoxunu izləmişəm. Heç bir orada ədalətdən söhbət gedə bilməz. Nə etməz növbəti addımımız hələ ki gözləyirik, apellyasiya şikayəti vermək, Avropa məhkəməsinə çıxmaq. Azərbaycanın 22 dənə səfirliklərinə məktubları yazmışıq hazırda, sığınacaq istəyəcək. Dünya mediasına çıxmaq. Yəni bu cür addımlarımız var. Məhkəmə prosesi 25 fevral 2020-ci il tarixində təxirə salınıb.